Polat Eşimov, Mübariz İbrahimov, de ama bak nereye gittim ben baba. Mübariz İbrahimov, Erman İbrahimov, burada şahlıklar var. Bak özde derberiyiz axı. Bir kadın olsun. Bu da indirin şehitler, bizim şehitlerimiz. Körpe balalar. Bak, hamısı biri nişanlı, biri hamısı subay ekseriye. Görürsen de, kadın olsun. Bak, ben İbrahimov, Elmar Nermanov manasıyam, Mingəçevir şəhəri. Elmar 22 yaş, evin yeganə övladı, nə hərbiçidir, nə çağırıcı. Balam bərbər işləyirdi. Özü könüllü Polat Həşimov şəhid olandan sonra yazılıb, mənim heç bir o işdən xəbərim yoxdur. Mənim balam könüllü müharibəyə gedir. Su qoşağı istiqamətində şəhid olub. Sentyabrın 2-sində 22 yaş oldu, oktyabrın 16-sında dəfn olunub bacım. Yəni, özümün 65 yaşım var, mənim Elmardan başqa heç bir övladım yoxdur. Atası da 10 ildir rəhmətə gedib, bu evdə tək-tənha yaşayıram mən. Axşama kimi videolara, şəkillərə, şəhidlərə gedirəm, evə gəlirəm, şəkillərə, videolara, həyatımı belə keçirirəm, ürəyim qurban. Özüm də xəstəyəm, 65 yaş xəstə, yəni mənim yaşamağa ümidim yoxdur. Mən heç şarada gedib müraciət eləməmişəm ki, mənim oğluma oradan verilsin. Tam səmmi deyirəm, amma indi səhətimə görə deyirəm, ölüb gedəcəm. Bizədən arzum odur, mənim balam oradan verərlər, könüllü gedib mənim balam. Güneşdə də qardaşım olur, 11-ci kiçədə. İstəyirəm onun həmən kiçənin adını, Elmarın adına verələr. Mən onu görəm, mən rahat bu dünyadan gedəm. Mən Allaha, Qurana inanıram, yazıya inanıram. Mələklər mənim balamı götdü, getdi. Mən fəxr edirəm ki, mənim oğlum şəhid olur. Pis başqa adamın, başqa dövlətin torpağında ölməyib, mənim oğlum şəhiddir, bu yaşayır, onu bilirəm. Yəni, pis şeylərdən ötürü bu ölməyib, bu ölüdür. Mən fərəhlənirəm ki, yəni bizim torpağımızı azad edinməyə görə mənim balam gedir. Bütün şəhidlərin yeri nurla dolsun qəbirləri, məqamlarıca, onlar hansı cənnətlərdir. İstəyirəm, bütün şəhidləri, mən şəhidləri seçmirəm, bütün şəhidləri oradan versinlər, kitabı versinlər. Məhtəvadı, baxcadı, qızım. Hamısını istəyirəm, hamıya versinlər.